Müasir dünya musiqisinin inkişafına misilsiz töhfələr vermiş violonçel ifaçılığı tarixində yeni bir dövr açan Mstislav Rostropoviçin vəfatından 15 il ötür. 1927-ci il martın 27-sində Bakıda musiqiçi ailəsində dünyaya göz açan sənətkar piyanonoda ifa etməyi anasından, violonçel ifaçılığını isə atasından öyrənib. İlk konsertini 1942-ci ildə verib. 3 il sonra isə SSRİ-də ilk dəfə keçirilən gənc musiqiçilərin birinciliyində qızıl medala layiq görülüb. Sovet İttifaqında şöhrət qazanmış gənc və istedadlı Mstislav Rostropoviçin indiki Sankt-Peterburg və Moskva konservatoriyalarında pedagoji fəaliyyətlə məşğul olub. Çox sayılı ifaçıların yetişməsində böyük əmək sərf edib. 1967-ci ildə Böyük Teatrda Pyotr Çaykovskinin Yevgeni Onegin operasında yüksək dirijorluq istedadı nümayiş etdirib. O, 1977-1994-cü illərdə Vaşinqtonda Amerika Birləşmiş Ştatları Milli Simfonik Orkestrinin bədi rəhbəri və dirijoru kimi fəaliyyət göstərib. Böyük sənətkarın əziz xatirəsi hər zaman Azərbaycan xalqının yaddaşında yaşayacaq.